şerti başa düştüm. İnce saatli sonuncu harfiyle biten sözler. Başlayıram. Deyirəm. Gəlin. Gəlin. Nı. Nadir. Nadir ahenkanın tabi deyil. Nar. Qalındır. Əyləş vaxtım bitti. Sündüz. Nı hərfi ilə incə saatli söz. Əyləş. Hə, de. Əylə. Yox, yəni keç sırana. Ə. Ə, bəlim. Z. Ziya. Ziya tabə deyil. Sağ ol. Qalındır. Əyləş vaxt bitti. Zərifə. Bəli, keç sırana. Ə. Əli. Bəli, keç sırana. İ. Sakit uşaqlar. İl olar. Bəli. Fariz. L. Tabi deyil. Ancaq adam adı olmasa da olar uşaqlar. Ətrafımızdakı əşyalar hər şey ola bilər. Vaxt bitti. L. Tabi deyil. Tabi deyil. Əyləş vaxt bitti Aysu. L. L. Fidan əyləş. Məryəm L. Tabə deyil. Nailə. Ləman olar. Yox. Bax, bitti. L. Lampa. Qalındır. İncə. Bəs bayaq nə dedi? Şərt nə idi? İncə saytlı sözlər. Söz bazen azdır. Vaxt bitti Gülay. Nüsrətli. Bəli. Keç. Q. Sakin. Bəli. Aferin Sündüz. Q. A var orada. Necə oldu? Nə? Sakit. Nə? Kül. Hə, kes. L. L. Lampa. Lale. Ləli. Ləli. Lələk mən yumuşam. Ləli. Bəli. İ. İlə. İlə bağlayıcıdır. Yaxşı olsun. İlə. Keç. Ə. Mən Ə. Ələkbər. R. Ramin. Ramin tabidir. Bir de səhv deyənlər olsa çıxardacağım aynını. R. Ram. Ramka. Qalındır. Ramka özdürür sözüdür. Çərçivədir o. Vaxt bitti. R. Rane. A varsa necə ola bilər? R. Hə. Ren. Hə. Bəli. Ə. Ə. Ə dözdü. Əyləş. Əli. Əli deyilib. A, mən deyilib. Ənə. Əlcək. Bəli. Q. Kərim. Kərim. Bəli. M. Muna. Muna. Məryəm. Mimun. Yerdən deyirsiniz, bax qalib olmasına işarət edirsiniz. Bəli, keç. Deməyin, yerdən qalib olmasın. M. Mənə. Mənə. Məni. Məni. İndi sözün formalarını deyirik. Mama.
Men de der ya. Men de der ya. Men. Ha, keç. Ana siz dediniz. Ne? Nicat. Ay Nicat. Nermin. Bəli. N. Nesrin. Nesrin. N. Mən sözün sonuna göre deyirik. Nərə. Nərə, bəli, ə. Ələk. Ələk, əla. Q. Q, kim adə? A, yox. Q. Q. Kənan. İki. A var. Bir. Abi diyorum da. Sıfır. Bir. Üç. Aynen. Terki. Ne? Terki. Bəli. İ. Bir dakika. Bu ne sesdi? İ. İz. İz. Bəli. Z. Zərif. Bəli. Zərif. F. F. Harit. Bəli. D. D. Dələ. Bəli. Ə. Maraqlı oyun gedir ha. Ə. Ələk. Nə? Ələk. Ələk dedin də. Ələk. Ələk dedi elə. Ələk. Əmək. Əmək, bəli, kü. Məməli. Kü. Saçdım. Bəli, kü. Nə? Vaxt bitti. Mən saymışdım bitmiş. Q. Kərəm. Kərəm, bəli, M. Meymun. U var. Çaşdın deyəsən. Sündüz, bununla tapsan qalibsən. Məni. Mən demisən. Məni demisən. Məni demisən. Məni. Ana, mənə xətik deyir. Sakit. Mələk. Bəli. Mələk demişim. Deməzdi də. Qalib Sündüz oldu. Alqışlayaq yoldaşınızı. Məni nə görürəm? Həqiqətən yaxşı yarışdı. Mələk.